Xəbər verdiyimiz kimi, aparıcı Zamirə Dadaşova Space televiziyasının rəhbəri Vado Karovini məhkəməyə vermişdi. Aparıcı məhkəmənin növbəti iclasının bugün baş tutduğunu açıqlayıb. O bildirib ki, məhkəmədə qalib gəlib. Dostlar, bu dəfə də qalibəm. Bugün Yasamal rayon məhkəməsində Vado Karovinə qarşı iddia tələbim təmin edildi. Məhkəmənin qərarı ilə Space Məhdud Məsuliyyətli Cəmiyyətində işə bərpa olunmalı, işə bərpa olunan günə qədər bütün əmək haqqım ödənilməli və vəkili ödədiyim rüsumu da cavabdeh ödəməlidir. Sənədlərdə o qədər yanlışlıqlara yol veriblər ki, gördükcə şoka düşürəm. Qeyd edək ki, Zamirə heç bir xəbərdarlıq edilmədən işdən çıxarıldığını, daha sonra isə əmək kitabçasının ona verilmədiyini bildirmişdi.